məndə olana bilmirəm. Mən nəyin əməliyəm? Ya gedib hardasa oğurluq eləməliyəm, ya da ki belə də acından ölməliyəm. Xrıldıya, xrıldıya yaşamaqdansa ən azı sözü deməliyəm. Fakt indi sözün deyəninin başından vururlar. Sözün deyənini başından vururlar. Elə həmçinin də həmin e İcra Hakimiyyətinin qarşısında mən bir balaca səsimi çıxarttdım, İcra Hakimiyyətinin başçısı daxil olanda ə e, bu e, icra hakimiyyətinə orada polis əməkdaşı 2 dənə e, pospatrol maşınla gəlmişdi. Bir nəfər mən ağzında şillə vurdu ki, səs udu. Yəni xırıldaya xırıldaya yaşamaqdan bu başqa nə adı var ki? Kanalımıza müraciət edən imişli sakini Dayandır Hümbətov işsizlikdən əziyyət çəkdiyini bildirir. Deyir ki, bununla bağlı imişli rayon icra hakimiyyətinə dəfələrlə müraciət edib, hətta icra hakimiyyəti önündə etiraz aksiyası keçirilmiş olmasına belə baxmayaraq etirazları nəticəsiz qalır təfərrüatlar video reportajda. Məni işlə ilə təmin edən yoxdu İmiş rayonunda. E, dəfələrlə mən İmiş rayon e, icra hakimiyyətinin qarşısında hər həftənə 4-cü günü, yəni getmişdim. İcra hakimiyyətinin başçısı Elçin Məllim məni qəbul eləmədi. E, hər həftənin də 4-cü günü gedirsən, qəbul edən yoxdur. Bəzi bəzi vətəndaşlar qəbul olunur, ancaq məni qəbul edən yoxdur. İndi mən də dünənlərim gün ortadan sonra onlar də saat 5 radələrində 17:00 radələrində icra hakimiyyətinin başçısı Prado markalı maşını ilə icra hakimiyyətinə gəldi. İçəri daxil olan moment mən İzra başçısına sözümü dedim. Ancaq hansısa bir reaksiya görmədim. Nə ilə bağlı dedim? Məni işlə təmin etsin. Ancaq mən dəfələrlə İmiş rayon idarəsinə, İmişlar icra hakimiyyətinin qarşısına getmişəm, işlə bağlı müraciət etmişəm. Mənim səsmə səs verən yoxdur. Allah haqqı, Quran haqqı, bərəkət haqqı Yəni ki, mənim səsvermə səs vermirdilər də. Nə indi, dünənləri mən getmişdim İmşların icra hakimiyyətinin qarşısında. Bəlkə 2 e, post patrul maşını gəldi e, mənim səsəmə. Hansı ki, Elçin müəllim çərədə yuxarıda otururdu. E, mən elə düşündüm ki, zəng elədi, onlar da məni maşından apardılar də İmşların polis bölməsinə. Yəni ki, mən orada qışqırdım, səs kəldim, acından ölürəm, dolana bilmirəm. Fakt elədir ki, mən dolana bilmirəm. Mən nəyin eləməliyəm? Ya gedib hardasa oğurluq eləməliyəm, ya da ki, belə də acından ölməliyəm. Xrəldiyə xrəldiyə yaşamaqdansa ən azı sözü demək lazımdır. Fakt indi sözün deyəninin başından vururlar. Sözün deyəni başından vururlar. Elə həmçinin də həmin e, mişlanı, İcra Hakimiyyətinin qarşısında mən bir balaca səsimi çıxarttdım, İcra Hakimiyyətinin başçısı daxil olanda ə e, bu e, izra hakimiyyətinə orada polis əməkdaşı 2 dənə e, pospatrol maşınla gəlmişdi. Bir nəfər məni ağzından şillə vurdu ki, səs udu. Yəni xırıldaya xırıldaya yaşamaqdan bu başqa nə adı var ki? Mənim başımı deyir, başın qaldıranı vururlar ki, niyə deyirsən? Səhv demirəm ki, işləməyənlərin adı gedir orada. Necə ki, Vilyam müəllim. Əvvəllər həbsdə olan bizim keçmiş zira başçısı, sabiq zira başçısı Vilyam Haciyev necə ki, Cəmiatın kartından pullar yığırdı mənim isimdi. Bu da həmin insanda yolun gedir. Bəlkə 300 nəfərin adı var, e, məşğulluğuda da. Ancaq ortadəskəsi yoxdur, istəyən yoxdur. Bilinmir ki, bu insanlar kimdir, nəcisdir. Neçə nəfər William-ın tanışları, bizim elə rayon cəmiatıyıq, biz tanıyırıq ki, falan kəs kimdir, falan kəs nə ilə məşğuldir. Mənim adım yoxdur. Mən heç bilmirəm. Mən sonradan William Turlanda mən xəbəri alıram ki, bəs mənim adım məşğulluqda gedib. Bu mənim də kartımdan pul aldı. Yəni ki mən də onu deməyirəm ki, rayonda e, bəlkə çox demirəm aşağısı yuxarısı Allah hamd olsun quran 300 nəfərin adı gedir. Hansı ki onlarda Çox belə 190% əksəriyyəti öz adamlardır. Ya hansısa tanışıqlar, hansısa rüşvətlə həmin insanların adını yazırlar. Ancaq mən gələndə deyirlər ki, el yola verlər. Bizim işimiz qeydiyyata almaqdır, filandır, bəs məkanıdır. Mən də ya acından ölməliyəm, ya dərdimi belə kiməsə deməliyəm də. İndi mən də səs küy sallam, baxıram, görəndə mənə heç bir reaksiya görmürəm. Mən də məcburam ki, məsələni ictimaiyyətləşdirəm. İctimaiyyət qarşısında məsələ şığılansın ki, hansısa bir reaksiya görsən görsənsin də ee bizim bu deputat tərəfindən, Razi Nurullay tərəfindən. Yəni ki bu belə də olmurax və mən də gedib səs küy sallama, ağlıyıram, dolana bilmirəm, acından öləm, acından öləm. Amcaq bunlar deyir ki, elə yoxu biz tabəsizliklə səni aparıb e, sudqalıq yazıraza, bir də gələsən ki, xuliqanlıq 220-dən səni cinayətçi qaldıracaq. Mən nəin əməliyəm? Yaxşı, oğurluqmə eləməliyəm? Nəyin əməliyəm? Öz adamlarının adını, adlarını, adlarını yazırırlar. Ancaq bizə gəl nə məhddi maraqları var da yaxşı. Mən kasıb oğlanam, mən yetim oğlanam, mən kimə dərdimi deməliyəm? Dövlət yaxşı dövlət olsa, xalqına baxan dövlət olsa, yəni ki ən aşağısı bu insanlar, bu məmurları cəzalandırarlar. Bu indiki gəlmiş icra başçısı çox qaniçan adamdır. Sözün həqqi mənasını. Əvvəllər sonra William Bibalazı da olsa deyirdi, hə, dinliyir də vətəndaşlar. Ancaq heç bu mənə reaksiya göstərmir. Vətəndaşın qeydinə qalsın, dövlət başçımız deyib, İlham Əliyev. Vətəndaşın qeydinə qalmalıdır. Ancaq qalan yoxdur vətəndaş azında İmiş rayonu İmişlər əksəriyyəti azında növbə